Hörmətli valideynlər, əziz şagirdlər, artıq buraxılış imtahanı yekunlaşmışdır. Növbəti il hazırlıq üçün qeydiyyat başlamışdır. Hazırlıq istiqamətlərimiz aşağı siniflər üçün təməl qrupları, 8-9 buraxılış, 10-11-ci sinif buraxılış və eyni zamanda blok üzrə Azərbaycan dili və ədəbiyyat fənlərinin hazırlığı təşkil edilir. Hazırlıqdan əlavə mövzu sınaqları, bölmə sınaqları 10 və 11-ci sinif üçün ötən ilin buraxılış və blok imtahanına düşən sualların mütəmadi işlədilməsi və bu nəticənin hər ay üzrə valideynlərə mütəmadi çatdırmaq. Niyə bizlər seçməlisiniz? Hər bir valideyn istəyər ki, övladı hazırlığın sonunda istədiyi nəticəni əldə edə bilsin və eyni zamanda hazırlıq müddətində övladının inkişaf istiqamətlərini görmüş olsun. Ona görə biz hər ay valideynə öz övladının təhsili haqqında irəliləməni və geriləməni mütəmadi olaraq çatdırırıq. Hazırlığa qeydiyyat başlayıb, hər birinizin yolunu gözləyirik. Aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.